faiz artmıştır. Qeyd etdiyim kimi manatın məzənnəsi sabitdir. Dünya neft qiymətlərinin düşməsi ilə bağlı manatın məzənnəsinə heç bir mənfi təsir olmamışdır. Əksinə manat daha da güclənir və hesab edirəm ki bu məsələyə biz baxmalıyıq. Çünki biz pul islahatını apararkən o vaxt 1 manat 1 dollara bərabər idi. Ondan sonra manatın qiyməti qalxdıqca 1 manat 1.3 dollar olmuşdur və bir növ manat avroya bağlı idi. 1 manat 1 avro. İndi isə 1 manat 1 avrodan daha da qiymətlidir və bahalıdır. Əlbəttə ki, sosial məsələlərin həlli üçün bu müsbət amildir. Ancaq biz bütün məsələlərə kompleks şəkildə yanaşmalıyıq. İqtisadiyyat üçün, ixrac potensialımız üçün bu o qədər də müsbət hal deyil. Ona görə hesab edirəm ki, manatın bundan sonra da avroya qarşı bahalaşması bu müsbət hal deyil. Hesab edirəm ki, 1 manat 1 avro səviyyəsində qalarsa, makroiqtisadi vəziyyət təmin ediləcək. Eyni zamanda insanların gündəlik həyatında bu ancaq müsbət təsir göstərəcək və eyni zamanda bizim ixracımız üçün heç bir problem yaranmamalıdır. Çünki Azərbaycan iqtisadiyyatı bundan sonra ixrac yönümlü iqtisadiyyat kimi inkişaf etməlidir. Bir qədər sonra mən bu barədə öz fikirlərimi